Cəbhə bölgəsindən qayıdan gənc insanların peşə və bacarıqlarına uyğun işlə təmin olunması çox vacibdir. Bu həm sosial müdafiə tədbiridir, həm də o insanlara uğrunda vuruşduğu dövlətin və cəmiyyətin hörmətinin ifadəsidir. İşi və məşğulluğu təmin olunmuş şəxsin mülki həyata, psixoloji adaptasiyada tez və rahat keçir. Dövlət məşğulluq xidməti tərəfindən veteranların, şəhid ailələrinin, müharibə əlillərinin birinci növbədə işlə təmin olunması üçün qanunvericilikdə müəyyən kvotanın nəzərdə tutulması da bu məqsədə xidmət edir. Onun sözlərinə görə özünə məşğulluq proqramının bu il daha da genişlənməsi planlaşdırılıb. Bu məqsədlə işsizlikdən sporta fondunun büdcəsində 68 milyon manat nəzərdə tutulmuşdur ki, bu vəsait 16 mindən artıq ailənin öz mikro və kiçik biznes layihəsini həyata keçirməyə imkan verəcək. Komitə sədri bildirib ki, bu il 60 min haqqı ödənilən sosial iş yeri açılacaq ki, o işlərdə ilkin olaraq sosial müdafiəyə daha çox ehtiyacı olan şəxslərə təqdim ediləcək.